Hörmətli qonaqlar, bizim Zahid bəyin dayılarının, xalalarının gözləri aydın olsun. Allah təala dayılara, xalalara can sağlığı versin. Ukraynadan Vidadi dayısı, Gülüdə büvüsü zəng açıb təbriklərini çatdırdı. Eləcə də Dilən, Zemfira, gözünüz aydın olsun, hörmətli dayılar, büvülər, həmçinin Əkbər dayısı, Rəyana büvüsü, Mədinə xalası Orcengiz dedadı, ona ailəsinə, ailə saadəti, öz həyat yoldaşı Cüməli qardaşımızla birgə. Deməli, Orcengiz dedən eyti gəlib, hədiyəsi var. Mələk xanımdan birgə xoş gəlib, səfa gətiriblər. Xalalardan Tamar, Bəsti və həyat yoldaşları Vahid, Bəkxan. Sonra həmçinin Vahid, Rafail. Mizrav dilləndirər incə telləri, təkcə barmaqlarla çalınmaz ki, tar. El arasında bir söhbət gəzir, deyirlər oğullar dayıya oxşar. Yaxşı bir mənsəbi olmasa yenə bürüməz qəlbləri, nə kədər, nə qəm. Özgə dayılardan ummuram düzü, özümün dayımdan umduğum qədər. Allah dayıları, xalaları var eləsin. Ay Zahid, atalarımız nədir bilirsəmi? Biraz naxələf şaq olanda, sıraz atalarımız deyir, ay, bu dayısını oxşuyur. Amma ağıllı oğlu olanda deyir, özümü oxşuyur, ey özümə. Qardaş, xoş gəlibsən, səfa gətiribsən. Allah dayılara, xalalara, eləcə də bütün dayıların, xalaların ailəsinə gözəllik qismət eləsin. Xoş gəlibsən, həmişə elimizə, babamıza gözəl günlərə gələsən. Buyur. Allah xoşbəxt eləsin, qoşa arasın. Xoşbəxt olsunlar, qoşa qarşınlar. Deməli, bizim qardaşın hədiyəsi var. Hədiyə təqdim olana qədər. Bəylər buyursun, eləcə də dayıları eşidək, xalaları eşidək. Gə görüm, ay. Xoşbəxt olsunlar, qoşa qarşınlar. Allah mübarək eləsin, xoşbəxt olsun, bəylə gələn. Sağ ol, bacı ol, canın sağ olsun. Həyatda uzun ömür can sağlığı, bir-birinizdə xoşbəxtlik, gözəl arzu edirəm. Var olun. Maşallah, xalalar bir gün o qədər idi orada Vahid kildi. Hana indi xalalar? Ay xalası. Xoşbəxt olsunlar, oğullu qızda olsunlar. Bacımı sözünə baxandan olsun. Hədiyə təqdim olsun, Səadət xanım. Gözəl mahınlardan, gözəl göyçə mahınlardan. Ah, beləcəl qala. Hədiyəniz belə gözəl günlər üçün olsun. Üzülü məni tənhalıq, təkcə mənim olaydı, təkcə mənim olaydı. Daylar nə istəyir? Gözəl musiqilərlə gəlsin. Dayların şərəfinə, xalaların şərəfinə. Buyurun, musiqi sizindir. Başına vuruldum göz karşına. Gideydalar başına, dumanlanan senlenem. Ay güzelim senlenem, az ay maralım senlenem.
qaraqaş qana göz, şirin dili şirin sən. Qaraqaş qana göz, şirin dili şirin sən. Aman Səbinəm, gülüm Səbinəm, canım Səbinəm. Aman Səbinəm, gülüm Səbinəm, canım Səbinəm. O qara gözlər süsbə gəl Səbinəm. Gülüm Səbinəm, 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 aman Səbinəm. Mən səndən ayrılmaram, gülüm Səbinəm. Ay maşallah, eşq olsun, eşq olsun. Pullu dayımı da eləyək. Hana o pullu dayı heç görmürəm. Buraya bir beşlik pulluya. Hası da pullu dayı bir ilə çıxsın görün. Mənim pullu dayım. Hana bu pullu dayılar. Hardadılar? Niyə gizləniblər? Hana Moyka hardadır? Moyka, Moyka. Beşliyi bər göndər görüm. Acıbınıza bərəkət. Hələ gəl, dalı gəlir hələ. Gəlsin musiqi pullu dayıların şərəfinə, indi oynayın saatlə. Dayılar buyursun rəqsə. Gözəl dayı mahnısı gəlir.
Bütün dayılar bak buyursun rəqsə. Mənim pullu dayım var, mənim canım gözüm var, mənim bir dənə dayım var, mənim pullu dayım var, mənim pullu dayım var, mənim canım gözüm var, daylarımın içindən mənim bir dənə dayım var, mənim pullu dayım var. Daylar, daylar buyursun rəqsə. Daylar buyursun. Mən səni hamıdan çox istəmişəm hər zaman. Alam qardaşısan, bizə əzizsən ay dayım. Mən səni hamıdan çox istəmişəm hər zaman. Alam qardaşısan, bizə əzizsən ay dayım. Gəlir sayır hər zaman, kömək edir hər bir an. Pul deyəndə yox demir, ürək açırdı hər zaman. Mənim pullu dayım var, mənim canım gözüm var, mənim bir dənə dayım var, mənim pullu dayım var, mənim canım gözüm var, mənim canım gözüm var. Mənim pullu dayım var. İşq olsun daylara, işq olsun daylara. Orada bir gözəl bir İran tərənələr gəlsin, İran tərənələr. İran, İran. Yox, aşır, Qarabala qəşir. İran tərənələri sonra Qarabala. Sonra Qarabala. İran tərənələri. Öz elimə, öz obama qurban olum, eşq olsun qabal cəmatına. Hey! Hey! Sağ olun, ay daylar, xalalar eşq olsun, çox sağ olun. Çox sağ olun, çox var olun. Ay qudalar, tələsməyin, saat 8-dir. Bu toy urvat deyin, gözəl. Qarabala öldü vardı döndü yoxdu Qarabala. Bağışlayın, çox sağ olun, Allah razı olsun, var olun, qadağınız alım, incimeyin. Bizim Balakəndən gələn qonaqlarımız var, xoş gəliblər, səfa gətiriblər. Balakəndən gələn qonaqlar, Vəli müəllim, Raya xanım, həmçinin Şahin Yeznə, Məlahət xanım. Buyursunlar, yaxın gəlsinlər. Qardaş, xoş gəlibsiniz, səfa gətiribsiniz, təbrik edirəm.
Her zaman gelişiniz toylediğini günler olsun. Buyurun. Bizi davet ediyorsunuz. Çok sağ olun. Allah hoşbakt eylesin. İmanlı olsunlar. Yine hoşbakt olsun. Çok sağ olun, çok var olun. Gelsin konakların şerefine. Musikilerimiz. Maşallah. Sana geldim bir bakşa, bir gülüşe, bir öpüşe hasretim. Yine yine yar sana geldim, senin adına yazayım canım benim. Yine yine yar sana geldim, bir bakşa, bir gülüşe, bir öpüşe hasretim. Yine yine yar sana geldim, senin adına yazayım canım benim. Ver Saadet Hanım'ın okumağını istiyorlar. Tabii güzel ritimleri oynasınlar.
qonaqlar üçün, Telavidən gələn qonaqlar üçün. Heç qalsa! Ailənin yeznəsi Almatadan gəlib. Həmid, xoş gəlib, səfa gətirib. Qonaqları var burada, qonaqlarınla təşrif buyurub. Xoş gəliblər, səfa gətiriblər. Həmid, yaxın buyur qardaş. Eldən uzaq düşən ayıl oğlanları bar hərdən gəzməyə gəlin. Bir el havasına qara zurnada sındıra-sındıra süzməyə gəlin. Gəlin, qoy sevinsin balacalar da. Gör nə büsat var toyda, mağarda. Elin şənliyində, o qara sazda. Sındıra-sındıra süzməyə gəlin. Xoş gəlib, safa gətirib Həmid. Eləcə də qonaqlarınla buyursun. Yeznələr, bütün hər bir yeznələr buyursunlar. Yaxın, gözümüz aydın olsun. Buyur qardaş. Allah xoşbəxt eləsin, oğul uşaq olsun. Həmid, xoş gəlibsən, səfa gətiribsən, həmişə elimizdə, obamızda. Buyur, qardaş. Vüqar yeznə, hana, vüqar yeznə, eləcə də orada Elşən yeznə, Elxan yeznə, Qaqaş yeznə. Ay, Qaqaş! Sahib deyirik, heç kim tanımır. Tova bular gəlinə kim? Elşən! Qardaş, səni çağırıq, qurban olum. Neynəyi oynama, buraya el. Sağ ol, qardaş. Bu iki günün sağlığına çox sözlər dediniz, biz də biraz artıraq. Birinci, ata-ananın Allah onları sevindirsin, sevindirib bu iki gün sevinç günlərdir. Bu iki gənci də Allah xoşbəxt eləsin. Oğlu, uşaqlı, gözəl günlər olara diləyirik. Qoy əlimizdə həmişə xeyir iş olsun, sağ ol. Mən də bacanaqların adından uzun ömür, xoşbəxt həyat arzulayıram. Hər birisinə gələn qulaqların sözü olsun ki, yaxşı yaşasınlar. Elşən, Qaqaş. Canınız sağ olsun. Allah hər birinizə can sağlığı versin. Qardaşların şərəfinə gözəl musiqi gəlsin. Bu qala, daşlı qala. Re. Eşk olsun, eşk olsun. Hey! Hayat çırazlar gelsin. İnşallah! İşte dağılır
Qudalar deyir, biz getmək istəyirik. Ancaq biraz otsanız daha yaxşı olardı. Çünki sağlıqlarımız var. Nə eləyək? Əgər getmək istəyirsinizsə, qudalar buyursunlar, təzə qudalar. Məhəmməd. Kamilə Quda. Gözünüz aydın olsun. Qudalar, gözünüz aydın olsun. Bir daha təbrik edirəm. Bir daha sizə mən bu balalara böyüdüb boya başa yetirib. Bugün bu iki gənc qovuşur. Xoşbəxtlik arzulayıram. Buyur. Çox sağ ol. Bəxt dediyim kimi bir daha xeyir işiniz mübarək olsun. Allah xoşbəxt eləsin. Sağ olun. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Qoşa qarsınlar. Gəlsin gözəl musiqilər qudaların şərəfinə. Thank you.
zafermişim ay yüreğim. Her zaman talihimle kileylenim. Seni derde salmışım ay yüreğim. Yaşı da pisten ötürü hey değilim. Seni el zafermişim ay yüreğim. Fikrim yaman karışık, anlam yamanca çalışır. Fikrim yaman karışık, anlam yamanca çalışır. Derdim başım dolaşır. Arayma gel ay yüreğim, arayma gel ay yüreğim. Çetin deyem dardayam, bir dumanlı yoldayam. Hiç bilmirem hardayam. Arayma gel ay yüreğim, arayma gel ay yüreğim. Çetin deyem dardayam, bir dumanlı yoldayam. Hiç bilmirem hardayam. Arayma gel ay yüreğim, arayma gel ay yüreğim. Vermez her alan bize, çıkak gidelim buralardan. Var ki bu her an bize, çıkak gidelim buralardan. Vay vay vay, şamam, vay vay vay, şamam, vay vay vay.
kemmam şemmam oxşama Evlerinde lambaları yanıyor, kez kez almış yerlerim kanıyor. Evlerinde lambaları yanıyor, ey bu güzel hanımdı, o benim canımdı. Ay ne güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. Ben onun hastası, o da dermanımdı. Her işi almışam, elçisi almışam, her işi almışam. Özümü sevdirip kemenle salmışam, özümü sevdirip kemenle salmışam. Kalbimin arzusu, seviren doğrusu. Kalbimin arzusu, seviren doğrusu. Ne malum arzusu, derce varımdır. Ne malum arzusu, bay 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 bay. Ne güzel hanımdır. O benim canımdır, ay ne güzel hanımdır. O benim canımdır, ben onun hastası, o da dermanımdır. Ben onun hastası, o da dermanımdır. Kara gözler avarsın. Var olun, çok sağ olun. Allah xoşbəxt eləsin bu balaları. Gözünüz bir daha aydın olsun. Var olun qardaşlar, çok sağ olun. Sağlıqlarımız çoxdur. Ona görə də biz saxladıq. Var olasınız. Ailənin deməli ailənin köhnə qudaları var. Allah hər birinizə can sağlığı versin. Əhməd Qudiyə Allah təala rəhmət eləsin. Sənəm Qudiyə can sağlığı. Eləcə də bəyək qeyd elədik, Həmid qardaş, ailənin yeznəsi. Bir daha
Eldar Qudiya Allah Teala rəhmət eləsin. Şüməysət Qudiya gözünüz aydın olsun deyirik. Nəvələrinizdən görəsiniz. Həmçinin Elşan Yezinə başda olmaqla bir daha. Əmirxan Quda, Salatın Quda. Həmçinin Elxan Yezinə. Və eləcə də Allah Əli Qudiya rəhmət eləsin. Nazifə Qudiya can sağlığı, uzun ömür. Və yenə də başda Yezinə, sahib Yezinə başda olmaqla. Bütün qudaları dəvət edirəm. Qudalar buyursunlar. Bəli, bəli. Allah qardaşınıza rəhmət eləsin. Yerində siz varsınız. Sizlərə ömür. Buyurun. Allah xoşbaxt eləsin. Qudanın adından deyirəm. Xoşbaxt olsunlar, qoşa qarsınlar, oğul uşaqlı olsunlar. Xoşbəxt olsunlar, qoşa qarısınlar, oğul uşaqlı, başı döylətli, əyəği sağlı, sözə baxanlar olsun, öz ürəkləri istəyən kim olsun. Salatın Quda hardadır, eləcə də Nəzifə Quda, Şüməysət Quda. Gözünüz aydın olsun, buyurun anam. Xoşbəxt olsunlar, sözə baxanlar. Ay vahid, bu qudaların har yedir. Kişilər yediflər dərsə. Allah xoşbəxt eləsin, qoşa qarsın. Bir gözəl yerli hava. Yerli hava gəlsin bizim... Gəlsin qudaların şərəfinə, eləcə də yeznələri, qudaları dəvət edirik. Gəlsin buyurun. Bir gözəl yerli hava. Buyur ayıqlar, qudalarınla. Ses ver ha. Bu aparattan yoktu kafette. Aşık asım aparatı. Yine yine yar sana geldim. Bir bakışa, bir gülüşe, bir öpüşe.
canım benim. Bu tebessüm bir çiçeğinizdir. Ama güzel kulakları gözüdür. Yüreğimde mehabbet özüdür. Yüreğimde bacan buram değilim. Bu tebessüm bir çiçeğinizdir. Ama güzel kulakları gözüdür. Yüreğimde mehabbet özüdür. Atalar, babalar, hardadır bəs xalalar. Simbol ver, simbol. Eşk olsun, eşk olsun. Qohumlar rəqs edəm təyliyək, hey gəlinə biz də tərif söyləyək. Atalar, analar, hardadır bəs babalar, əmilər, dayılar, qardaşlar, bacılar. Ailənin bəyimizin atası Vahid əmi deyir ki, mənim kirvələrim oynasın. Kirvələr Balakəndən gələn Eyvaz, Diləpürüz, ailəli hər birinizə xoş gəldiniz deyirik. Və eləcə də Elşad, Təranə, kirvələr buyursunlar, yaxın gəlsinlər. Kirvələrin hər birinin ailəsinə gözəl günlər arzu edirik. Xoş gəlir, səfa gətiribsiniz. Buyurun. Çox sağ olun deyirəm bizlərə söz verdiyiniz üçün. Mən kirvəmə göz aydınlığı verirəm. Qoy mənim kirvəm xoşbəxt olsun, ailə saadət arzulayıram. Ürəklər istəyən kimi olsun. Həyatda nə arzu edirlər, Allah təala arzularına çatdırsın. Xoşbəxt olsunlar, oğullu şaxlı olsun, özləri istəyən kimi olsunlar. Allah xoşbəxt eləsin. Buyurun, gəlsin musiqi. Elimizdə toy olsun, hamı mehriban olsun, kəpənəsi qonaqlar, yansın əvvəl çıraqlar. Elimizdə toy olsun, hamı mehriban olsun, kəpənəsi qonaqlar, yansın əvvəl çıraqlar. Qızışdıraq bu məclisi, heyran edək hər kəsi, qalayışda reyhanı aləməyə yansın səs. Qızışdıraq bu məclisi, heyran edin hər kəsi, qalayışda reyhanı aləməyə yansın səs. Gəzir mənlə naralı, ürəyim alıb yaralı. Gəzir mənlə naralı, ürəyim alıb yaralı. Gözlə beni sevirəm, ondan ötürü ölürəm. Baxıb gülür üzümə, az eyləyir bilirəm. Gözlə beni sevirəm, ondan ötürü ölürəm. Baxıb gülür üzümə, az eyləyir bilirəm. Çaldı bu qız, mənə dərmandı bu qız. Divanə edib, mən çoxdandı bu qız. Çaldı bu qız, mənə dərmandı bu qız. Divanə edib, mən çoxdandı bu qız. La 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 la. Bu
Gəlin Zahir. Çəkiyorum. Bəyimizlə oynayın. Bəyimizlə. Ay Müsəlif xanım. Bu bəyin toyuna gəlibsən Tovuzdan. Təbib olsam mən yaran bağlaram. Sinən hicrana o da dağlarım. Sənin üçün gecə gündüz ağlaram. Hissəm əgər səndə laralı ceydan. Təbib olsam mən yaran bağlaram. Sinəm hicrana o da dağlarım. Sənin üçün gecə gündüz ağlaram. Hissəm əgər səndə laralı ceydan. Ceyran haralısa Balakən maralısa Ceyran aralısa Tovuzun maralısa Ceyranıma ceyranıma ceyran Alışıb yandı canım aceyran Ceyranım aceyranım aceyran Sənə qurbandı canım aceyranım Məndə yoxdur ha Hey məni deyirlər sən Səni deyirlər, səni deyirlər Səni görənlər, ah kimi deyirlər Ha, beləcə şənləndirin cəmat, ay ki Səni deyirlər, səni deyirlər Səni görənlər, məni deyirlər Səni deyirlər, səni deyirlər Səni görənlər, dəhdən ölürlər
sağ olun, çox var olun. Allah razı olsun Eyvaz kişi, var olasınız, kirvelikten eksik olmayasınız, Allah mübarek eylesin. Sınıf yoldaşları yanıma gelsin görürüm, Zahid'in sınıf yoldaşları, ay Zahid. Beyimizin dostları, sınıf yoldaşları. Gelin görün başınıza dönün. Ay sınıf yoldaşlarından yaxşı dost haradadır? 11 il bir sınıfda oxuyursunuz. Siz sınıf yoldaşlara da uzun ömür, can sağlığı, her birinize subaylara bugünden kismet olsun. Ay Zahid. Gör nə gözəl sinif yoldaşların var. Sən bu günlərin büyüyündən artıq ailə saadətinə qədəm qoyursan. Allah səni xoşbəxt eləsin. Dostların hədiyəsi var, təbriklərinizi çatdırın, hədiyənizi təqdim edin. Allah xoşbəxt eləsin, oğullu qız dost. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, nə arzu var, dilək var, hamısı onlara qismət olsun inşallah. Allah xoşbəxt eləsin. Xoşbəxt olsun, oğullu şahlı olsun. Allah xoşbəxt eləsin. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar, qoşa qarsınlar. Xoşbəxt olsunlar, bu qədər. Azahid, bunların hərəsində bir şillə, bəyli şilləsi, bunlar da tez evlənsinlər. Azahid, sən bu dostlarına nə deyirsən, sinif yoldaşlarına? Hədiyənizi təqdim edin. Bir tələbəlik, sonra əmoğlu mahnısı, sonra yaxşı avarskilər, ləzginkalar. Tələbəlik illəri gəlsin. Biraz tempir. Maşallah. Sevdası vardı, gezdi dünya. Müqəddəsdir, əzizdir, arzu qədər təmizdir. Müqəddəsdir, əzizdir, arzu qədər təmizdir. Allah sizə hamınıza can sağlığı versin. Nə istəyirsiniz, deyin görüm. Bir dənə cütçü gəlir oradan, qobustan. Eşk olsun, cavanlara eşk olsun. Hamınızın qadağınızı alın. Hamınıza gözəl gün arzu edirəm. Allah hər birinizə, valideynlərinizə qismət eləsin bu gözəl gün. Saklayacağım sen bile yavulları, Allah özüm saklayacağım.
sən belə qardaşları, bəyim bəyim dostları, bir ürəyim dostları, xoş buyurub xoş gəlib, Zahid bəyim dostları, bəyim bəyim dostları, bir ürəyim dostları, xoş buyurub xoş gəlib, Zahidin sinib yoldaşları. Tez-tez avansı gəlsin. Oynayın qadağınızı alın, oynayın! Hey! Hey, eşkin, üç qardaşkin. Thank you.
Musa, Raç, Raç yapmayı görüyorum.
Araz, hemen çağırın, Aslan'a çağırın. Gel, gel. Ben de ne istiyorsam, ben de aman neydim, he? Bana vahit ne deyir, yeter. Gelin, böyle bak, böyle biraz yerine çekilir. Tek ki, hamınız arzu edirəm ki, biri toyda küsəsiniz. Toyda deyəsiniz ki, mən oynamadım. Tek toyda küsəsiniz, ama sizin əməyinizi, əziyyətinizi mən 2 aydır. Neysə gözlə siz gözləyirsiniz bugün, mən buna şahidim. Hamınızı qədənizə. Hamı bax bugün bu darazına girən hamıya heyran olun. Hamınızı istəyirəm, valla oynadam. Bu toydu, mənim başa düşün. Sabah etdən əyək ustayım, sabah etdən. Allah mübarək eləsin. Hamınıza bugündən subaylara, bugündən arzu edirəm, hazır da hamı olun. Gidəsin, Türkiyəyə olasın, acı olun. Dostlar, nə arzu edirsiniz Zahidə? Xoşbəxt olsunlar. Şağalı başına. Xoşbəxt olsun. Allah xoşbəxt. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. O bəndəni dərsi başlayın. Thank you.
Elvin ha, Elvin. Çekiyorum ben de, iyi ama yavrum. Şehir olmaz kanasız. Beyler gelin, siz sağ olun.